Azərbaycan Beynəlxalq Telekommunikasiya İttifaqının Şurasına və Radio Tənzimləmə Komitəsinə üzv seçilib. Bu haqda qərar Rumıniyanın paytaxtı Buxarestdə keçirilən konfransda qəbul edilib. Qeyd edilib ki, 3 oktyabr 2022-ci il tarixində Azərbaycan yenidən Beynəlxalq Telekommunikasiya İttifaqının Şurasına 154 ölkənin səsi ilə üzv seçilib. Beynəlxalq Telekommunikasiya İttifaqının 4 ildən bir keçirilən sənədli konfransında ölkəmiz uğurla təmsil olunaraq təşkilatın həm Ali Dəyətmə Orqanlar Şurasına, həm də Radio Tənzimləmə Komitəsinə üzv seçilmişdir. Belə ki, ölkəmiz 154 ölkənin səsini qazanaraq qalib olmuşdur. Ardıcı olaraq, üçüncü dəfə ölkəmizin belə bir möhtəbər təşkilatın idarəetmə orqanı seçilməsi hesab edirik ki, ölkəmiz üçün ciddi bir nailiyyətdir. Xatırladım ki, 2018-ci ilə keçirilən seçkilərdə 119 səslə qalib olmuşduq. Həmçinin təşkilatın Radio Tənzimləmə Komitəsinin olan namizədimiz də 114 ölkənin səsini qazanaraq Şərqi Avropa və Şimali Asiya regionunda ən böyük səslə qalib olmuşdur. Şuranın üzvü qismində təşkilatın idarə etməsində birbaşa iştirakımız hesab edirik ki, telekommunikasiya sahəsində ölkəmizin maraqlarının qorunmasına xüsusi əhəmiyyət kəsb edir.